Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. CP Info xəbər verir ki, bunu Çin prezidenti Si Jinping deyib. O, bəzi iqtisadçıların xəbərdarlıq etdiyi kimi, bu addımın ABŞ dollarının qlobal dominantlığını zəiflədə biləcəyini söyləyib. Prezident Əriyada səfəri zamanı qeyd edib ki, Çin yaxın şərq ölkəsi ilə xam neft ticarətinin miqyasını genişləndirəcək. O, həmçinin Vəliəht Şahzadə Məhəmməd bin Salmanla görüşdə, enerji siyasəti üzrə Səudiyyə Ərəbistanı ilə koordinasiyanı gücləndirməyə razılaşıb. Pekin və Əriyad arasında münasibətlərin istiləşdiyini göstərən görüş, ABŞ və müttəfiqlərinin Rusiya neftinin ixracına qadağa və qiymət həddi tətbiq etməsindən sonra baş tutub. Görüş zamanı Səudiyyə Ərəbistanının xam neft ixracatına görə Çin yuanı ilə ödənişləri qəbul etməyə başlaya biləcəyi müzakirə edilib.